Koronavirus xəstələri 20-dən artıq dövlət xəstəxanasında müalicə olunurlar. Bu günlərdə 575 çarpaydan ibarət olan yeni klinika adlanan xəstəxana onların ixtiyarına verilib. Türk dilli dövlətlərin əməkdaşlıq şurasının sədri Prezident İlham Əliyevin təşəbbüsü ilə dünən keçirilən Türk şurasının video konfrans vasitəsilə fövqəladə zirvə görüşündə çıxış edən dövlət başçısı qeyd edib ki, bu ilin mart ayında ölkəmizin 3 şəhərində 3 yeni xəstəxana istifadəyə verilib. Onların ümumi çarpayı sayı 500-dən çoxdur. Bu xəstəxanalar da koronavirus xəstələrinin ixtiyarına verilib. Dünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adhanom Ghebreyesusun da katıldığı zirvə görüşündə dövlət başçısı Azərbaycanda indiyənə kimi 60 minə yaxın test keçirildiyini qeyd edib. Azərbaycanda testlərin aparılması üçün 18 laboratoriya fəaliyyət göstərir, onların 5-i yeni yaradılmışdır. Hazırda dünyada tibbi ləvazimatların və avadanlıqların alınması problemə çevrilmişdir. Dövlətlər tərəfindən istehsal olunan avadanlıqlar və ləvazimatların satılması məhdudlaşdırılmışdır. Ona görə də daxili istehsal ehtiyacı yaranmışdır. Daxili tələbatı ödəmək üçün aprel ayının əvvəlində ölkəmizdə operativ şəkildə tibbi maska istehsalı müəssisəsi fəaliyyətə başlamışdır. Mənim təşəbbüsümlə Azərbaycanda koronavirusla mübarizəyə dəstək fondu təsis edilmişdir. Hazırda bu fonda köçürülmüş iyanələrin həcmi 110 milyon manatdan və ya 65 milyon dollardan artıqdır. Dövlət vəsaiti ilə bərabər ayrı-ayrı şəxslər, sahibkarların və təşkilatların fonda könüllü iyanəsi həm də böyük rəmzi məna daşıyır. Bu, Azərbaycan cəmiyyətində olan həmrəyliyin nümunəsidir. Nazirlər Kabineti koronavirusla mübarizəyə dəstək fonduna İctimai Nəzarət Şurası yaradıb. Bununla bağlı Başnazir Əli Əsədov sərəncam verib. Şura Nazirlər Kabineti yanında ictimaiyyəti təmsil edən 5 və operativ qərargahı təmsil edən 2 nümayəndə daxil olmaqla 7 üzvdən ibarət olacaq. Şuranın yaradılmasında məqsəd koronavirusla mübarizəyə dəstək fonduna toplanmış vəsaitdən istifadə zamanı şəffaflığın təmin edilməsi və vəsaitdən istifadə barədə ictimaiyyətin mütəmadi məlumatlandırılması məqsədi daşıyır. Müdafiə Nazirinin təsdiq etdiyi döyüş hazırlığı planına əsasən Hərbi Hava Qüvvələrinin helikopter bölmələri uçuş məşqləri keçirir. Məşqlərin praktiki hissəsində baza aerodromlarından uçuşlar edən helikopterlar poligonlarda şərti düşmənin yer hədəflərini döyüş atışları ilə məhv edir. Qarşıya qoyulan tapşırıqlar helikopterlar ekipajları tərəfindən müvəffəqiyyətlə yerinə yetirilir. Dövlət Sərhəd Xidmətindən ərazilərin minalardan təmizlənməsi üzrə Milli Agentliyə Qazax rayonu Kəmərli kəndi ərazisində bir ədəd minanın tapılması barədə məlumat daxil olub. Agentliyin xüsusi mobil çevik əməliyyat qrupu və Sərhəd Xidmətinin əməkdaşları dərhal həmin əraziyə göndərilib. Təhlükəsizliyi təmin etmək məqsədi ilə ərazi sərhədçilər tərəfindən mühasirəyə alınıb. Aparılan təcili təxirəsalınmaz əməliyyat axtarış tədbirləri nəticəsində bir ədəd boş avtomat darağı aşkar olunaraq agentliyin mərkəzi məhv etmə ərazisində daşınıb. Avtomat darağının ətrafında 150 kvadrat metr əraziyə yerüstü 50 kvadrat metr əraziyə isə yeraltı baxış keçirilib, heç bir təhlükəli əşyə və qurğu aşkarlanmayıb. Böyük Britaniyanın koronavirusa yoluxan baş naziri Boris Johnsonun reanimasiyadan çıxarkən çəkilmiş video görüntüsü yayılıb. Hazırda müalicəsini palatada davam etdirən Johnsonu həkimlər alqışla qarşılayıblar. Qeyd edək ki, Johnson reanimasiyada 3 gün qalıb. Hazırda onun vəziyyətinin qənaətbəxş olduğu bildirilir. Bu arada Böyük Britaniyada koronavirusdan ölənlərin sayı son sutka ərzində 980 nəfər artıb. Ölkənin Səhiyyə naziri Matt Hancock pandemiya qurbanlarının sayının artıq 8958 nəfərə çatdığını bildirib. Bu göstərici rekord rəqəmdir deyən Səhiyyə naziri vətəndaşları evdə qalmağa çağırıb. Qeyd edək ki, Britaniyada virusa yoluxanların sayı 73758 nəfərdir. İtaliyada karantin rejimi mayın 3-ünə dək uzadılıb. Bu barədə ölkənin baş naziri Giuseppe Conte bildirib. Onun sözlərinə görə qərar koronavirus xəstəliyinin yayılmasının qarşısını alması məqsədi ilə verilib. Əgər biz indi təslim olsaq, hər şeyin yenidən başlanması təhlükəsi var deyə Conte vurğulayıb. Qeyd edək ki, İtaliyada 147577 nəfər koronavirusa yoluxub, 18849 nəfər isə virusun qurbanı olub. İsraildə COVID-19 diaqnozu qoyulmuş şəxslərin sayı 10505 nəfərə çatıb. Bu barədə ölkənin Səhiyyə Nazirliyi məlumat yayıb. Məlumata bildirilir ki, gün ərzində ölən olmayıb. İndiyənədək İsraildə 95 nəfər koronavirusun qurbanı olub, 1236 nəfər isə sağalıb. Müalicə olunanlardan 191-nin vəziyyəti ağırdır. Bu və digər xəbərləri daha ətraflı ATV Xəbərin saat 18 və 20:30 buraxılışlarında izləyə bilərsiniz.